Əziz futbol həvəskarları, sizi Qarabağ və Zirə komandası arasında keçirilən Azərbaycan Kubokunun finalına dəvət edirəm. Oyundan bir saat öncə 19:00-da sizinlə mən görüşəcəm. Gəlin, Liv Bonadeya arenasında final həyəcanını bərabər yaşayalım. Əziz futbol həvəskarları, sizi Qarabağ və Zirə komandası arasında keçirilən Azərbaycan Kubokunun finalına dəvət edirəm. Oyundan bir saat öncə 19:00-da sizinlə mən görüşəcəm. Gəlin, Liv Bonadeya arenasında final həyəcanını bərabər yaşayalım. Əziz futbol həvəskarları, sizi Qarabağ və Zirə komandası arasında keçirilən Azərbaycan Kubokunun finalına dəvət edirəm. Oyundan bir saat öncə 19:00-da sizinlə mən görüşəcəm. Gəlin, Liv Bonadeya arenasında final həyəcanını bərabər yaşayalım. Əziz futbol həvəskarları, sizi Qarabağ və Zirə komandası arasında keçirilən Azərbaycan Kubokunun finalına dəvət edirəm. Oyundan bir saat öncə 19:00-da